İndi onu deyirəm. Allahın böyüklüyünə şükürlər olsun. Mən bütün insanlara deyirəm. Bir şeyi bilmək lazımdır ki, Allah hər birimizin üstündədir. Ən gözəl sevdiyi varlıq insandır ki, bütün mələkləri onun qarşısına baş əyir. Allah hamımızı sevir. Lazım olanda deyirlər, Allah bir dəfə şans verir. Allah lazım olanda 100 dəfə də şans verəcək. Sadəcə birinci növbədə biz özümüz özümüzdə o inqilabı eləməliyik. Öz təmizliyimizlə Allaha yaxın olmalıyıq. İstər bir dəfə ölüm dirilim, istər 100 dəfə ölüm dirilim. Bu Allah'a da məlumdur və bu hər kəsə məlumdur. Bilənlərə, bilməyənlərə də məlum olsun. Mən bu günə qədər də və bundan da sonra son nəfəsimə qədər öz xalqımın xidmətçisiyəm. Yəni mənim xalqımın həm quluyam, həm nökəriyəm, həm də onun əskəriyəm. Zaman gəlib vaxt var idi mən silahla xalqıma xidmət edirdim. İndi qələmimlə, sənətimlə xidmət edirəm. Bu Sarıqəni layihəsini həyata keçirim. Sarıqəni layihəsi həyata keçirsə, sıra sonra ölməyə də razıyam. Yox, Allah eləməsin.